səfərə buraxmaq istəmir. Heyətimizə gəlincə isə Messinin səhətində heç bir problemi yoxdur. Zədəsini sağaldıb. Messinin oynayıb oynamamaq məsələsini biz onun öz öhdəsinə buraxmışıq. Messi özündə güc, qüvvə hesab etsə, hiss etsə, o zaman oynayacaq. Amma bir baş məşqçi olaraq onun oynaması ilə bağlı heç bir təhqidim yoxdur. Çünki təbii ki, hər şeydən öncə sağlamlıqdır. O da öz sağlamlığını yüksək səviyyədə qiymətləndirib qərarını verəcək. İtkilərimiz var. Umtiti oynamayacaq. Semedo da oynamayacaq. Rafinion da oynamayacağını dəqiq olaraq söyləyə bilərəm. Deyə Valverde söyləyib. Solari isə bunları söyləyib. Camp Nou-da Barcelona oynamaq əlbəttə çox çətindir. Düzdür, bu Copa del Rey-dir. Fərqlilər ola bilər. Amma ilk oyunumuzda əlimizdən gələyəcək ki, heç olmasa məğlub olmayaq və gözəl oyun sərgiləyək. Messiyə gəlincə isə onun oynayıb oynamamağı bizim üçün heç də önəm daşımır. Çünki hər şey Messidən ibarət deyil. Təbii, Messi oynasa, o zaman başqa şəkildə bizim taktikalarımız olacaq. Valverde'nin bir məsələsində doxunum, qayıdacam yenə Solari'ya. Bəli, Messi oynamasa, təbii ki, başqa planlarımız olacaq. Amma Messi yoxdur deyənə, təbii ki, nə ruhdan düşmək olmaz, nə də məğlubuq özümüzü elan edə bilməri. Axı, tək Messidən ibarət deyil deyə Valverde söyləyib. Solari'nin açıqlamalarının davamını gətirirəm sizə. Komandamızda heç bir itki yoxdur. Heç bir zədəlimiz də yoxdur. Vacib olaraq deyə bilərəm ki, bu oyuna çox yüksək seviyyədə hazırlaşmışıq. Hə, razıyam. Bizim təqvim heç də ürəyimizi açmır. Təqvim baxımından real pisdir vəziyyəti. Amma bu bizə haqq və uduzmaq belədə dəlaləti gətirib çıxartmır. Yekunda onu söyləyə bilərəm ki, bizi çox çətin oyun gözləyir. Cavabı qarşılaşmasını öz meydanımızda oynayacaq. Elə oyun göstərməliyik ki, cavabı qarşılaşması formallığa çevrilməsin. Bunu Solari söyləyib. Maç axşam saat 12-də Camp Nou-da keçiriləcək. Alo. Salam. Kimdən danışıram? Qara necəsiz? O dəfə danışdığımız qaradı mı? Bəli. Qara, el klassikodan ağlım nə kəsir? Kim bu da? Yox, bir şey, vəziyyət necədir ümumiyyətlə? Ümumiyyətlə. Aha, Barcelona. Hesab neçə olar sizcə? Hesab neçə olar? 3-0. Barça azər keçidsiz mi? O dərəcədə. Bəli. Barça azər keçidsiz? Bəli. Nə gözəl, bir Barçalı ilə danışmaq nə xoşdur. Qara. Qaralayacaq mı bugün real meydanda? İnşallah çox ehtiyatsız bir yerdə qaralayarıq. Nəqsi yerdə axşamlandıq. Qara buyur, neçə olmaz, olmaz, olmaz elə şey. Əlbəttə olmaz. Nə olmaz? Yəni, realı qaralanmaq o olacaq. Real özü qaralanmaq. Ağ formasını bugün qaraya çevirəcəyik. Yaxşı. Tamam, natiq neymiş? Qara, neçəni açar? Natiq artıq çıxdı. Qara, neçəni açar? Birdən 36 yaxana sən gözləyir. 36 rəqəmdən birini. Çox böyük köməkli olsun. Buyurun. Bəli. Kömək olsun. 19 nedir? Əla rəqəmdə həqiqətən. Toya gediləsin. 8 rəqəmdədir. Çox gözəl. Başqa köməkli olsun. Toya gediləsin. Toya gediləsin. Bəs 24. O da toya gediləsin. Bəli, o da toya gediləsin. Gediləsin. Bəs aşağı 24. Son gələr? 24. Qulaq olsun. Elə xal qazanmışsan ki, bugün elə xal qazanmışsan ki, sənin qazandığın xalı göstəricisini bugün real eləyəcək. Sıfır xal. Buyur. Olar, olar. Sən çox danışanlar. Hamısı qeyd olunur. 15. Bəli. Sən də yadımdadır. Bu dəfə burada bar, Juventus'u ağ yudum, qara sərdim. Endur səs yazmaları yazdı. Sonra Barcelona məğlub olan və efirdə vermişdi. İlahda bir oğlan var idi, onun adı yadımdan çıxdı. Özü bəlkə yox, burada bir bizdə avto velişdə aparırdı, axşam velişini apardı, oğlanın adı nə idi? Özü buralarda tutsa yadına düşəcək. Hətta demişdi, Juventus utsa ev alacağım sənə. Sonra dedi ki, ev iqramla bir veriliş apardı, oğlan adı yadına çıxdı. Asiman. Hə, onu gördüm. Neçəni açaq? Uzun sözün qısası 35. Uzun sözün qısası 35. Açaq mı? Görür, Messi, görür. On nömrə mi giyinir Messi? Bəli. Onu bəlkə açaq. Onu, varsa məsələn, görür, baxaq. Bəlkə elə. 10 yoxsa 31? Bəlkə 31 açaq elə. Birində 31 açaq. Aha. Bəlkə orada bankrot çıxacaq. Bəlkə də bankrot deyil. Varsa, bankrot
Hətta. Açaq mı 31-i? Açaq. Qulaq asaq. On bir xal. Bu isə o deməkdir 11 xalımız var. Bəli. Son şansımız. Hələ ki lideriz. Bəli. Buyurun. Neçə? Ola bilər, olmaya da bilər. 10 pis xana deyirik. Bəli, illata ki onu Messi giyinir. Bəli. Birinci olardım, kendin evədə düşənmədim, utanmadım. Alınmadım. Qismət. İnşallah olarsan. Buyur. Hansı? 10 olsun. Aşağı mı? Wow. 17 xal. Yəni 1 Real Madrid, 7 Barcelona. Ən azından 11-1 deyil. Bəli. Bax 11-1. Bax veriliş ərzində mən 11-1-i tez-tez xatırlayacağam. Niyə? Sual çıxır. Niyə xatırladırsan? Niyə xatırladırsan bu sualı verdə mən? Qadır. Niyə? 5-1 o zaman hara getdi? Hə, qardaşım 5-1 hardadır? 11-1 hardadır? Hesaba bax özün. Bəli. Təşəkkürlər. 3 xana açdı. 10 və 24 31 xanaları 28 xanalı yiyirdi. Pis göstərici deyil, amma açacağınız bir xal xanayla bu göstəricini geridə qoya bilərsiniz. El Clasico'nun son maçı isə İspanya La Liqasına təsadüf edib. 5-1 qarşılaşma yekun olub. Barcelona Santiago'da səhv eləmirəmsə eləmir 5-1 məğlub etdi. Səhv eləmirəmsə. Gəs öz meydanında yox. No Camp'da. No Camp idi mi? No Camp idi deyəsən. Onu dəqiqləşdirəyik. Zəngimiz var. Dəqiqləşdirək. Alo. Salam, kimlə danışıram? Əleyküm salam. Akif bəy, xoş gəldiniz, səfa gətirdiniz. İlk dəfədir mi dinləyirsiniz, ilk dəfədir qoşulursunuz? Nə xoş təsadüf. Necə oldu? Barsa Real mı sizi efirə qoşulmağa vadar elədi? Barsa Real. Nə gözəl ya, bu Barsalları işitmək nə gözəl. Hesabı neçə olar? Aha. Hə, Realın qol vuracağına inanırsınız. Bu daha real hesab belə deyil də. Görmüş. Amma gəni nəzərə alaq ki, cavab qarşılaşması olar. Ya 3-0 da ola bilər, 4-0 da ola bilər. Amma 2-1 ilk oyun üçün elə də yaş göstərici deyil. Cavab maçıda Santiago'da olsa nəzərə alsaq. Bəlkə 3-1 deyə. Cavab oyununda da bərabərli fikirləşdi. 100%. Cavab oyunda real udmayacaq, ona əmin ola bilər. Yaxşı, elə olsun. Yaxşı, neçə də açar? Real burada olacaq elə. Oy da, bu bir röya ola bilər. Bu Azərbaycanın futbolda Braziliyanı məğlub etməyi olacaq. Yaxşı. Bu bizim hansısa bir klubumuzun Çempionlar Liqasını götürməyi ola biləcək. Bu qədər abardıra. Neçəni açar? Niyə o dolar inşallah? Bu gedişdən çətin. Niyə? Hələ bir özümüzə çəki düzən verək, daha sonra belə dedikdə uluslar arasına çıxa bilək. 18 açaq mı 18-i? Açaq. 3 xal qazandınız, ikinci şansınız. Ancaq üçlər mi? Açaq mı 3 yıldır? Açaq yoxsa açmıyor. Bəlkə fikirləşəsiniz. Qərar? Olsun. Niyə dəyişdiniz qərarınızı? Bəlkə də 23. Üçlərlə gedirsiniz. Bəlkə də 13. Bəlkə də 13. 30. Bəlkə də 3-ün özü. Bəlkə də. Neçə? Son qərar. 30. Gəlin 30-u açmayaq. Nə tez-tez qərar dəyişirsiniz? 22. Qulası. 6 xal. O da 3 xal, 9 xal. Son şansınız. 29. Niyə 29? Sadəcə. Olsun 30. Ölü 29 yaxşı idi yəni. Bəlkə də 30. Son olaraq. 29. Açaq mı 29? Açaq. Hal-hazırda sizin aktivinizdə 9 xal var. 9 xal var. Açaq mı? Açaq mı? Açırıq. 13 xal. Hamısı bir yerdə. Bəli, bu da işə yaramadı. 4 xal idi, yəni 29-da. Bəli. 6 xal açıq deyilə mi bayaqları? Bəli. 13 22. Mən hamısını qeyd edirəm. Tamam. Bəli. 22. Hə, 596-704 aktivdir. Bu o demək ki, hələ ki qara öndədir. 28 xalla. Sıra sizdədir 596-704. Hesabları da deyə bilərsiniz. İnstagrama və WhatsApp-a da yazsınlar. Bəli. Qara bəy yazır ki, 3-0 dedi, 3-0. Akif bəy isə 2-1 Barsanın qalibətindir. İnstagrama və WhatsApp-a nə yazırlar?
okuyacağım ve zengimiz var. Sonda bizeyiz abi diye ya. Diye. Ama Semedo'nun olmaması için şiz yarayacak, yarayacak. Çünkü Semedo son günlerde çok geçenge oynuyordu. Kısırsan da o cenahta Yunus var. Yunus mu? Ama Semedo daha güçlüydü. Yok, o Real Madrid'de Yunus var. Semedo Yunus'tan da güçlüydü. Tamam canım. He? Tamam tamam, koşar. Ne oldu? Ne oldu? Ama Yunus kimdi? Yunus. Yunus. Yunus ha. Yunus mu? Yok be. Alo. Alo. Salam kardeş, Real'ın teze futbolcusu varymış, ben bilmirəm, Yunus. Hoş geldin. Yunus'u Yunus dedim. Yuhudan indi mi durursunuz? Biraz enerjili danışın. Allah şifa versin. Kimden danışıram? Adım Mansur. Mansur Bey. Mansur, biraz ucadan danışaq, ne ola? Ses gelmir. Ha, sevallı gelmir ses. Necə ki bugün real meydanda səsi gəlməyəcək? Yaxşı, el olsun ama. Mən cavab vermirəm. Ya cavab mən sənə saat 2-nin yarısı zəng vuracağam. Mən də sənə zəng vuracağam ki, gördünmü şovumu? Yaxşı, vurarız, zəng vurarız bizə. Yaxşı, Mansur. Hesab? Hesab neçə olar? Ümumiyyətlə, Real Barcelona. Hansı? Heç bir. Neçə olar? Hesab? 6-0. Yok, 22-0. 11-1. Ha, hesap o zaman o diye. O tarih teşkil olabilmez. Bence. Ne olur, bir hesap diye. Bence teşkil olamaz. Tamam, neçeni açar? 2-0'ı qeyd aldık. Neçeni açar? Hansı kanı açırıq? 9-0. Son kararımız. 9-0. Bismillah eləməmiş, xalımızı ikiyə böləcəyik. İkinci şansınızı deyin. 5 olar. Olar. Açaq. Açaq. 15 xal qazandınız, onu ikiyə bölürük. 7.5. Son şansınız. 7. Açaq. Açaq mı? Bəlkə açaq. Bəlkə açaq. Açaq mı? Qulansaq. 0 xal qazandınız. Bu da demək ki, 7.5 xalla bugün finala çıxa bilmədiniz. Bugün. Amma iki iştirakçımız finala çıxacaq. Bəli. Göstəricilər necədir? Akif bəyin 13 xalı var. Qaranın 28. Hə, o zaman Akif bəy ikinci yerdə qərarlaşır. Çünki iki ən çox xal toplayan göndərəcək finala bugün. Ona görə də 596-704 aktivdir. Yazırlar. Salam, axşamınız xeyir olsun, cənablar. Necəsiz? Çox sağ olun, yaxşı olasız. Aha, bu yazmışdı 3-1. Dünən də yazmışdı bunu Bəhruz. Yazır, İmperator Fatih Terim'in atası vəfat rəhmət edib. Rəhmət Allah rəhmət edilsin. Rəhmət, Allahdan rəhmət diləyirəm, yazıb. Bəli, biz də Allahdan rəhmət diləyirik. Juvel hara yoxa çıxdı? Juvelini dəvət eləyək. Hə, eləyək onu. Qəbul edək. Eləyək onu, görək bu Barsa. Bilirəm, indi mənə görə bəlkə Barsa'nın ağıyıb qara seyrəcək. Amma reallığı gəlsin desin. Bir Juvel olaraq yanaşdı məsələyə. Gəlincə qəbul edək. Alo. Salam. Salam, gözəlim. Necəsiz? Sağ olun. Talih bəyin səsini oxşuyur. Necəsiz? İstanbul havasının iyi gəlir. Talihdir. Hoş geldiniz. Necəsiz? Barsa Real. Real deyərdim ama Ronaldo getdi. Zidane getdi oradan. Ona göre de Real'ın şansı yoktur. PSG de yoktur. Şans. Yok. Hiçbiri da zahmet var. Allah sizden işin. Yaxşı. Eşidim. Ürəyimə su səpdi. Neçəni açar? Neçəni 14-ü. Son qərarımız. Son qərarı. Qulağa sax. 10 xal. 10 xal, bəli. İkinci şansınız. Bugün Barsa Realı 10-0 da bilərmi? Yox. Sən nağıllar aləmində deyəsən yoxsa. Ağlım Azərbaycan Fransaya getdi. Buyurun. 12 var. Son qərarımız. Qulağa sıx. Yuvayla burnunu çəkə-çəkə gəlir. Qulağa sıx. Bir xal qazandınız, 11 oldu. Biraz da işinizi sıxın, buyurun. Birazca da. 13 keçirsiniz. Birazca da deyiz. Xananı açmamışsan, qabaq bir şey deyim. Hı? Buyurun. Yəni bu idman kanalı olaraq gözəl kanalıdır. Yəni gözəl bir idmanı zamanı. Aha. Amma burada nəsə biraz az danışır.
Judo'da niye kardeş? O defa judoçular belediyede böyle biraz ifadem biraz köbür çıkacak. Böyle vur çatlasın neydi burada? Siz o zaman burada... Ben onu bildim. Ha. Orasını bilirim. Burası sadece olarak az danışılır. Bilirsiniz mi niye? Bilirsiniz mi niye? Bilirsiniz mi niye? Bir nüans var ki judoçulardan danıştığınız bu hakimler var. Hakimler bilirsiniz mi niye? Ben açık diyen insanım. Yani ben ağına karasına bakmıyorum. Açık diyen insanım. Judo Federasiyası mətbuat xidməti rəhbəri hörmətli Nur Əşrəfoğlu biraz özünə əziyyət versə, biraz belə deyək ki, işini daha məsuliyyətlə görsə, biz burada bu qapı bütün federasiyalar üçün açıqdır. Hakimindən tutmuş, nə bilim, karateçisindən tutmuş, baş məclisindən tutmuş, hamısına kimi açıqdır. Digər ki, İşini yaxşı görür. Mənim hörmətim. Aha, biz mi dərdik? Vallahi billahi, mən Nur Əşrəfoğlu, yəni nəysə, bu efir söhbətlər deyil, amma Nur Əşrəfoğlu, yəni, mən buradan Elmar Babanlını özəlliklə sağlamayıram. Artıq mən belə deyim, haqqın yolunu Elmar Babanlı ilə tapıram. Nə vaxt, judoçu falan istəyirəm, görəm Nur biraz özünü bir əziyyətə vermir, o zaman Elmar Babanlıya üst tuturam, o da sağ olsun. Sağ olsun, bəli. Həqiqətən çox dəyərli insandır. Hə, bir də ki siz, bir də ki siz bizə, mən sizə qonaq olmaq istəyirəm hakimlərlə dedinizmi? Biz sizə yoxdur deyib. Bu qapı üzü açıqdır. Yox, bilirəm, çox sağ olun. Mən özüm hansı istəsəm bilirəm ki, qapı mən açıqdır. Bəli. Gələrəm. Hakimləri vurul qoltuğunuza gətirin. Türklərdə bir dənə beynəlxalq hakimləri var futbolda. Yəni bir işə çıxanda onu elə bəhbəhlə. Bir xanım olmuşdu bizdə qonaq, adını bəlkə də yadıma sala bilmərəm. Judo üzrə hakim xanımımız olmuşdu. İsmini çox üzr istəyirəm, yadıma sala bilmərəm. Ha, Nərgiz idi səhv eləmirəmsə. Arzu Acalova. Yalan deyərəm, çoxdan olmuş. Bir iki il bundan əvvəl qonağımız olmuşdu. Yəni ki, maşallah, bir iki gündə 5-6 dənə beynəlxalq dərəcəli hakimlər. Yığın onları, bir gün gətirin bura, problem yoxdur. Açam desəz, mənim gözüm. Tamam. İnşallah. Al gördüm mənə Nur Əşrəfoğlu ilə üzbəyüz qoymayın. Özünüz yığın gətirin. Yaxşı mı? Başda. Ama sen desen o vaxt gələr. Tamam. Neçədə açaq? Açmışdıq mı? Hiç istəyir eləmişdik. Sonuncu ben. Biri aç geçsin. Biri açam geçsin. Çünkü 12'den bir çıkmıştı. Ona göre de biri aç. Son qərar. Son qərar. 11 xalqız var idi. Neçə xalqız var idi? 11. 11, bəli. Qulaq sağ. Ay, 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 ay. 8 xal, 19 xalqız var. Ama ikinciliyə yüksəldi. Bəli, bəli. 5-96-704 aktiv idmanda Instagram'a ve WhatsApp'a yazırlar mı? Oxuyaq. Axşamınız xeyir olsun, əziz qardaşlar. El Clasico'da layiqli olan qələbə qazansın. Nə yaxşı var siz, əziz qardaşlar. Murad Qafarov yazıb bunu. Yaxşı, bir şey soruşum, amma səmimi cavab ver. Sənlə xeyir. Əyləş elinə zəhmət olsun. Əyləşdir, amma elinə mikrofonlaşmamışdan öncə bir şey soruşum, amma səmimi cavab verin. Siz alın, ne olur. Hələ açmayacağım. Hesabı sonda düzdür, əvvəldə dedim. Yox, tamam, başqa bir şey soruşacağım. Amma əvvəldəki... Tamam, başqa bir şey soruşacağım. Orada nə böyle qara-qara işlər görürsünüz? Mən Barcelona ilə bağlı, nə böyle... Barca deyil. Yox, Barca ilə bağlı deyil, tam başqa bir şey. İndi cavab verin. Hoş geldin. Salam, hoş gördük hər birinizi. Bütün dinləyicilərə salamlayıram. Bu senin gelbinin karalmağına. Ay Allah! Yani ya dedim peki Barcelona'ya orada torba sürüyorsunuz da. Yok yok, hiçbir iş görmedik. Bir de burada virgül koyabilir miyim? Neyle bağlı danışılır? Sabah 10 derece temperatur aşağıda düşür, ondan da aşağı. Zelzele. Ha, dünen zelzele oldu bu arada. Şamakı'da 6 bal gücünde ama... Bakıda mən hiss etmədim. Amma mən hiss elədim. Niyə? Mən Şəbnəm Əhmədova ilə həmin an hiss etdim. Anar üstülərimiz tərpənir. Dedim, doğrudan mı? Sonra gedim. 12 qalmış. Doğrudan. Ha, 23-30'da. Bəli. Bayılda mən hiss etmədim. Amma mən hiss etmədim. Bayılda hiss eləmədin sən. Sən bayılda hiss eləməmsən. Demək Azərbaycan zəzil olmur. Burada bir... Olmuyor. Yəni, həqiqətən 6 bal. 6 bal. Yox, Bakıda 4 bal. Şamaxıda 6 bal. Şamaxıda 5-6 bal. Yaxşı, burada bir vergül qoyaq. Bayaqdan bizi dinləyici gözləyir. Danışacağıq. Alo. Teşekkürler. Siz nedir? Teşekkürler. Dinleyiciler de salamlıyorum. Minnettarım. Barcelona Real ağlınız ne kesir? Ya için 18-0 zat olabilir. 18-0. Kim udar Barcelona? Yo, Real mı udar? Yo yo, bir şey sorsun yüreğimde bu kadar. 18-0 olsa Barça mı udar, Real mı udar? Yani yakım yani. Allah Allah. İki kulüp arasında en büyük hesap ne vakit olur? Veya da hangi vakit olur? Vahit Bey, bir de hepsini. Yok, niye? Kardeş. Sual veren de sualıma cevap verirsin. Vahit kardeş, kesmiş de kaldı. Sonunda 5-1 olur, yani onu da diye. Barsa azar keşisiz, Vahit Bey. Barsa azar keşisiz. Diyelim ki Barsa garip gelecekte 1-0. Onu bildi. Barcelona azar keşisiz mi? Ha görsen bunu ne istiyorsun? Adı bilmiyorsun. Vahit Bey.
1-0 Barcelona dediniz ama daha çok olacak bence. Neçeni açar? 20'ni açar. Emre açar 20'ni. Hemen burada hemse köme etmeliyim de. Aha. Yok yok ben köme etmeyeceğim. Şimdi bu beyaz köme etmeyeceğim. Aha. Kimse Real'lı öyle mi? Kimden gelirse köme edeceğim. Real'lı, Real'lı köme edeceğim. Niye o zaman şey? Ha ama ben hoşnut tekliyim beni. Çünkü ben Barça'ya göre dilim uzun. 20'ni açar mı? Niye Real'lı değil ki? Real'lı değilim ben. Ama tekleyeceğiz. Real'lı sevmiyorum emniyetle. Aa ne güzel. Eyvallah. Açıram 20'ni. 20'ni açarız. Klas. 13-0 olacak bugün. 13 açtık. Yaxşı olsun. 13 kal. Belki İkim de 1-3 olacak. Onu görmeyiz. Ola bile. Onu görmeyiz. Neçeni açak? 16. Son kararımız. Son karar. Kulağı sok. Bankrot. Niye? Bilirsen abi bankrot olan kim ben el katıramıyoruz. 7 kal. 7 kal. O da 13-20 kal. Biraz 20. Da dişimizi sıkın. Benim bugün aynı 6'sı da 6'sını atacak. Altın atı var yoksa? Açmayıblar ama açmıyor. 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 Ama ikinci yerde de alacağız. Ama açmıyor. Neçeni neçeni? 6 diye ve neten girem açmasın. Uzmanını istemiyorum. Meslehet görmürüz. Ben gerçekten de görmürüm. Meslehet görmüşse onu da içine atsak. Onu hiç görmürüm. Bu akşamladık meselesi var. 11-28'i atlar. Ha onu məsləhət görürəm. Yox mən məsləhət görmürəm. Mən görürəm. Ha bu dəfə kömək eləyirəm. Kömək eləyirəm. İkimiz də kömək eləyirik. Açaq. Açmıyor. Açaq. Açmıyor. Açaq. Oxu oxuma. Açaq. 28 atın deyəsən. Açıram gedir. Neçə xalımız var? 20 xaldır. 20'dir, elə mi? Arda mənim yaddaşım gedir gəlir. Qulaq alsaq görə 28'dən nə var? Hamısı Emre Sətdəndir, bax. Geldi dinleyiciler uduzur. Halı 2'ye bölürü. Yarı bankrot hediyesidir. 10 hal. 10 hal. Elbida. Bak ben köme eləmək istedim. Anar dedi açın ben dedim açmayın. İndi zeng edene indi. Ama bu şahsı köme edeceğim ki sizin de diyeceksiniz. Yok bir de özür istedim. Şanssız dinleyiciler. İndi özür istedim burada. Şanssız. İndi zeng vuran şahsa Elnur'dan bir ev hediye var. Doğrudan bayağı o meseleni toğundum. Eldar dedi bunların hamısı geleceği sonra o asma meselesini okuşadı. Yani yadından mı seslerimi yazdın sonra ben yazdın. Niye öyle diyeceksin? YouTube'da yazdın onu da. Verdiler mi? Təmiriydi mi hiç olmasa? Yoksa bazı müğənninin bir... Barcelona'da geçlerine bak sözüm üstüne. Yoksa bir müğənninin kimi bir defa ona ev verdiler sonra ev aldılar ondan. Ne bileyim ki ben sonra dediniz ev verilecek ama gelmedi yoktu. Asuman vermedi. Yəqin balaca ev, quruşka ev alacaklar. Bir de ben bir şey hatırlatmak istedim. Özür istedim. Ama ben sözümü hemşe tutmuşum. Abi yok ama yok yalan. Ne zaman? Hürmetli dinleyenler, hanımlar ve beyler. Ben Eldar ve Elnur'a mecda mevcut olmuştum. Nece? Ve konaklık Arif'e bir işare bezdi. Ve mevcut olmuştum. Her ikisine dedim ki gelin konaklık dediler ki yok. Çok sağ ol sen Eyset'i sanmak istemiyorum. Yok konaklığı verdi hakikaten. Demiştim. Verdin de. Demiştim ama siz istemediniz. Niye verdin de? Ne verdin konaklığı? Konaklığı. Sen yeniniz mi? Alo. Ahmet'e akşam oldu. Aleyküm selam. Kimden danışırım? Rəhman! Mənə deyiblər, qışqırma. Rəhman necəsiz? Barsa, sizdən Barsa iyi gəlir. Deyir, real. Məndən Allah eləmək, real. Oh, real. Getdim ben. Axşam real seçim verəcək qonaqlığa. Elnur Əsəd. Mənlik deyil. Ana rüdusa. Ana rüdusa. Ana rüdusa qonaqlığa. Real. Utsa, mən sizə söz verirəm. Aha. 9 milyon Azərbaycan xalqın qarşı söz verirəm. Sözün üstündə də durur. Duranlardanam. Sözün üstündə Türk'ün məsələ. Sizə söz verirəm. Barcelona bugün utsa Real'a, biz sizi avtomatik finala çıxardaşıq. Bəli. Qardaşım, bu boyda komanda əziyyət çəkəcək, istəyəməm finala. Qardaş, siz hələ o deyir, hələ siz arxa tunlarını sonra hop deyir. Ha, finala çıxmaqdır da elə əsas məsələ. Real Real Rəhmanı görürdü. Ya, onu görməyəcəksiniz. Real bugün udmayacak. Siz onda köhnə oyunlara bakacaksınız. Yo, niye? Biz elə 11-1 xatırlayıb udacağıq. Ay kardeş 5-1 kulağımın arkasındadır. Niye? 5-1 ne diye? 11-1 olan yerde. 11-1 hesap edin. Rəhman niye işleri körradır Rəhman? Brazilya'dan. Kapsız geldi de değil. Rəhman ne çana açar? Rəhman ne çana açar? 5 nefene geldi. Hele çok var. Hele çok var. Var. Yok. Yok da açıblar. 3. Açar. Çok güzel kanadı. Yok, məsləhət görmürəm. Mən məsləhət görürəm açın.
Bir Real olarak məsləhət görmürəm. Bir Barça olarak Sid Gürey'den sizin qələbənizi istəyirəm, açın. Sən sizin qələbən... Bu yarış olduğuna görə istəyirəm. Barçalı necə istəyə bilər? İstəyir. Abi, əla. 4 açaq mı? Əla. Qulası. Qulası. 9 xal. Yaxşı ki, o 3 açmadız ha. 3-ü açaq mı, yoxsa digər xana? Amma həmkarım həqiqətən sizi çaşdırır. Tam səmimiyyətində. 36-ya kimi buradayıq. 36-na. Açmıyor. Barçalı, Barçalı deyir, Barçalı. Açar mı? Açar. O çox. Hə, nə gözəl yerdə axşamladıq. Gizli qutu xanasıdır. Bu gizli qutu xanasını açmayıb növbəti xana deyə bilərsiniz. Əgər açsanız, içində 0 xal olsa, sizinlə sağlaşacaq. Və yaxud da içində 10 xal olsa, xalınızın üstündə xal gələcək və davam edəcək. Riskə girirsinizmi, girmirsinizmi? Açmayaq, nə olar? Gizli qutunu açmayaq. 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 Açmıyor. Açmıyor. Həqiqətən. Açmıyor. Açaq, açaq. Açmıyor. Açaq. Qardaş 36-dakı gizli qutunu açaq. Qarışdırmış. Açaq, inan mənə. Açıram. Mən dedim açmıyor. Açaq. Onda qardaş 36 gizli qutu sən gözləyir. Açır 35-i. Şansını da itirəcəksən son xananı aç. Rəhman, 35-i açaq. Açmayaq, nə olar açmayaq. 36-da gizli qutunu açaq. Rəhman, belə bir sual verim. Gəl, əgər udussan. Rəhman, gəl gizli qutunu açaq, sonra 35 açaq. Fikirlə, bir dəqiqə. Bizim qutumuz boş idi, əsas realdır. Real onu da uduzacaq. Əladır, əla cavab idi. O zaman açırıq 35-i. Rəhman, sən gəl 36-dakı gizli qutunu aç, sonra 35 açaq. Anar, xeyri yoxdur, Rəhman finaldır. Qulaq asaq. 30 xal qazandın. Hal-hazırda 39 xalım var. Bir dənə bankrota aç, işi bitirək. Nə problemdir? Neçəli açar? 5 dənə var bankrot. Bankrot Juventus xanasının altındadır. Aha. Neçəli açar? 33. Ha. Açaq mı? Ümumiyyətlə 39 xalım var. Bəli. Çox gözəl arzulardı. Davam eləyəyim, 33 açar mı? O çox. Nur Əsəd riyaziyyatı yaxşı bildiyinə görə 39-u 2-yə bölə bilərmi? Bən. Buyur. 39-u 2-yə bölünün nesi eləyir? 19 ya. 19-a 15. 19-a 15, bu da demək ki, finala çıxa bilirmi, yoxsa yox? Çıxa bilir. İkinci yeri gələn iş xalı var? 19 xalı var ikinci yeri gələn. 20-dən çox olmalı. Talih bəyin 19 xalı var. Ondan yuxarısı yoxdur mu? Yoxdur, yoxdur. Dəqiq. 100%. 100%. Yəni 0.5 xalla qabağa keçir. Hə. 19.5. Bəli, bəli. 0.5 xalla finalda. Görürsünüzmü? Bu yarı bankrotlarında bu işi var. Nə var? Zəngi qəbul edək. Nuru çağırmış, o parzır yazır, elə danışa bilmir. Alo. Alo. Solu. Salam əleyküm. Əleyküm salam. Kimlə danışırsan? Rauf. Rauf, o Rauf'dur mu? Səsimi mi dəyişirsən, yoxsa bu sənin yeni səsindir mi? Hə? Sıxmışam özüm biraz. Sıxmısan özünü? Niyə? Ya, nə... Səbəb nədir? Çox üzr istəyirəm. Öz... Haradasan, evdəsən mi? Zaldasan mı? Kuxundasan mı? Mətbəxtəsən mi? İspanidəsən mi? Yataq otaqdasan, haradasan? Balkondasan? O zaman orada niyə üzrünü sıxırsan? Tamam, veçəni açaq. Ya, öncə Barça Real soruşaq. Hə, buradadır, səni gözləyir. Səs eşitmirəm mən. Qardaş, normal səsindən danışır. Eşitmə. Sıxırsan axı səsini, sıxma. Elnura salamlar. Elnur buradadır. Nə səs özün varsa buyur. Mən də salamlayıram. Yaxşı oldu, sağ ol. Yıxılarsan, yavaş. Bunun səsi niyə çox gəlir? Hə, indi yaxşı. Buyur, nə narahat. Yaxşı indi. Hə, Elnur rahatlanınca, buyur. Hə, Rauf qardaşı tanıdıq. O tamadalar mikrofonu düzəldən kimi, buyur. Yox, hələ Barça Realdan danış görək nə olacaq. Öpürəm səni. Bəli. İşgüzar Endur'un canlı ifirdə telefonu zəyək çalıb. Razıyam. Aha. Aha. Finala çıxacaq, amma finalda Barsa'ya məhv oldu. Gözə gəldi. Gözə gəldi deyəndə, yəni göz qarşısına. Bəli, bəli, göz önünə. Juventus Ronaldo sayəsində finala çıxacaq, amma finalda Barsa'ya məhv oldu. Razılaşırsan, yoxsa yox ona. Elnur. Yox, Ronaldo yetər qədər effekt qatır, amma o demək deyək ki, Juventus. Ronaldo'suz Juventus. Juventus var idi. Var idi, var idi. Bir parmanı da bilmədiniz, qardaş.
Ya Ronaldo sayəsində əlbəttə. Ay Rauf, o Ronaldo'nu almaqla nə işə yarayır ki, bir parmanı da bilmədilər. Oyundur, bu olur. Valencia ilə Barcelona 2-2 olur. Bəli. Bəli. Məsələn 11-1. Bəli. Unutmaram. Məsəl üçün dəfələrcə finala çıxıb Çempionlar Liqasını götürməmək. Ox. O da. Həsrət qalmaq. Əsas odur finala gəlmək. Yəni nə deyirəm finala gəlməyi? Onu deməkdir. Ən azından finala yarışmaq lazımdır. Bəli, heç olsa gümüş götürürsən. Çempionlar Liqasını adınız finalda olur. Çempionlar Liqasının axır dəfə finalda götürməyi, kubok qazanmağı mən babam görüb yəqin ki. Hə, bir dənə onu bilir də. Hə, yo 1900 neçəci idi? Bir dənə onu bilir. 1800. Rauf Neçanaça. 17-ci əsrdə. 12, 17-ci. Ay sağ ol. Real Juventus 12-ci əsrdə götürür. 12-ni açıblar, buyur. Hesab demədin amma. Dəqiq hesab demədin. 4-0. 4-0. Yox. Öpürəm səni. Neçəni açar? 19. Amma bir şey söyleyeyim. Real bugün gol vurmayacaq. Ay, ben Barsan qapısına. 19. Vuracaq. Vuracaq. Hələ ikisini vuracaq. 19. Tamam. Mərc edirsən, Real. Niyə? Başda yəni belə şeylər danışmağa. Mərc etməyək. Hə, yəni. Rab, ben niyə? Bir dəfə 3 manat 10 min manat qoyub uduzub yəni belə bir. Uduzub. Yox, o deyil. Topazda uduzmusuz Yusuf var. Tamam qardaş, xahiş edirəm. Dini siyasətə, dini idmana qatmayaq. Yaxşımı? Tamam. Yox, mərc olmaz. Olmaz, olmaz. Mən bilmirdim Rauf bəy. Tövbə mərc olmaz. Davam eləyə. 19 açaq mı? Qulaq asaq. On iki xal qazandınız. İkinci şansınız. Ona görə zəng edir. Yox, Rabbi, mən sizə kömək etmirəm. Juventusdan Barsalıya nə vaxt xeyir gəlib ki, indi də gələ? Olmaz, olmaz. Orada bankrot hansıdır. Kömək edirəm, Rabbi. Üç rəqəmin dənə. Yalan deyir. Ay kişi, Juventusluya qulaq asma, Barsalı otura-otura. Yanıb tökülərəm, vallahi. Üç. Ya bir səsdir deyiləmişəm də, üzr istəyirəm dönə-dönə. Tək sən deyilsən, Rauf. Çox var, çox dinləyicilərimizi alladır. Nəyə açırsan, mən 3 açma. Yaxşı, 26-nı açaq, 3 açma. 3 açaq, 3 açaq. Açmayaq, Rauf. Qardaş, açma deyirəm. 26-nı. Rauf özü sıxılır. Açın mı? Əslində, Elnura inanmaq olar. Açın mı 3-ü? Sıxılmaz, istəmərəm. Səsini sıxır. Açıram 3-ü. Özü yıxılan ağlamır. Reaksiya indi deyə bizə. Buyur, Elnura sözdə. Elnur. Buyur, qardaş, buyur. Qoy mikrofonu bağlayayım, gülümdə olar. Tamam, edirik. Özümə söz vermişəm. Bir daha... Deməli, bir Barcelona Rauf, getdi. Rauf, bir daha Elnurun heç bir verişinə zəng vurmayacaq. Rauf, sənə yaxşı oldu. Yox, zəngimiz yox, dərdə ki. Hə, sualımızı verək. Yox, Rauf yaxın... Biz tanıyırıq da, Başar, o qabla gələn şəxslərdəndir, münasibət. O rəfər Rauf deyir, ha. Mənfi 40 dərəcə oxuyan deyil. Bilirik. Rauf gələn də ben şəxslər. Özü sıxıla-sıxıla danışır, deyil səsimi sıxıla. Yox, bu oyundur, Rauf. Tamam, alo dinən, alo dinən. Sabah, gələn həftə zəng vurarsın. Alo dinən, dinən zəng vur. Aleyküm, sağ ol. Alo. Nə baş verdi? Kəsildi. 596-704. Ona deyən qoşmasın onu. Davam edirik. İdmanda İnstagrama yazırlar bayaqdan. 051-542-81-07 WhatsApp nömrəsində də yazırlar. Bəli, yazırlar. Yazılanları oxumaq lazımdır. Buyur. Ha, Kenyadan salamlar. Kenyadan? Aha, dostlara. Orxan. Təşəkkürlər. Kenyaya gedib çıxdı. Sonra yazır. Əkbər yazır. Salam, qardaş. İsmailı. Şəfəhə. Elnur, tanıdın mı? Bəli. Gözəl insan. Niyazi Əliyev yazır, salamlar. Deyəsən, oyunu almışsınız. Hansı oyunu? El Clasico-nu. Bəli, axşam Barsan bizi verəcək. Hər kəs hesab deyir, yəni. Siqnalını biz almışıq, axşam verəcək oyunu. Nə oldu, yenə bizə yoxdur? Yox, biraz... Diqqətli olaq. Biraz diqqətli olaq. Hə. Aha, sualımızı verək, Elnur abi. Elnur, Barsa Real. Barsa Real. Amma səmimi olaraq. Səmimi. Barcelona daha güzüldür. Gözəl. Bu bildiyi, indiki vəziyyətə. İndiki vəziyyətə görə Real biraz artırıb, amma Barcelona daha güzüldür. İndiki vəziyyətə görə, tamam. İndiki vəziyyətə görə, bəli. Gözlüyü yumub. Real biraz
yaxşı günlər keçirmirdi, amma son zamanlar artırıb. Ona görə də futboldur. Futbolu bilmək olmaz, amma hal-hazırda Barcelona ürəyindən gələn hesab. Hesabı alacağıq zəngdən sonra. Alo. Salam. Aynur xanımdır mı? Çox sağ olun. Necəsiz? Sizdən Barça iyi gəlir. Nə vaxtdandır siz qoşulmurdunuz? Juventus ehtiyaca yoxdur. Ay Aynur xanım. Canımız ağrımasın. Barça Real. Neçə neçə? Bu gün nəsə Barça. Dünən hər kəs Real. Elbur gəlib, ayağı düşüb bizə. Ayağım düşəli olmadı. 1-0. 1-0? Niyə biraz çox deyin? 11-1, 11-0 falan belə. 11-1-i Real eləyə bilərdi. Neçə? Düz eləyir. Bir şey soruşum, xahiş edirəm, bir şey soruşum. Ürəyimi partlayar bunu soruşmasam. Juventus güclü komandadır mı, yoxsa zəif komandadır mı? Tanımıram. Zəif. Juventus. Zəif deyil, eləmi? Juventus. Hə. Yaxşı. Hə, yəni belə. Maraqlıydı. Nə oldu, nə oldu eşit? Deyin, soruşdum ki, Juventus güclü komandadır mı, zəifdir deyil. Elə də güclü deyil, zəifdir. Qarabağudar Juventusu, yəni bu qədər. Olsun. Mən buradan səslənirəm. Kim Juventus azar keçi varsa qoşulsun. Var mı, qardaş? Juventus azar keçi var mı? Varsa qoşulsun. Yoxdur. Varsa Real'ın yanında Juventus nə gəzir? Yaxşı, çölə çıxıb sorğu eləsə, Yenur, inan ki, 800 nəfər Barça deyəcək, 100 nəfər Real, 10 nəfər Juventus. Üstümə niyə gəlsin, burada da düşün. Buyur. Nə dedi? Yox, sənlə deyib. Zəyə baxırdı ki, belə tabloya baxırdı ki, hə, tamam, yaxşı. Görək hansı xallar, hə, yaxşı. Hansı xallar harada. Yaxşı, yaxşı Aynur xanım. Neçən açar? Neçən açar? Çox qalıb. Onu açmayıblar, açın mı? Son qərarımız. Qulağı sağ. İki xal, daha bir şansınız. Çox az. Bəli, qismət bugünə. Yaxşı xal istəyirsiniz 26. Açmayın 26-nı. Çaşdırır Emrə səsinizi. Ooo, ne ama bugün mənim ürəyimdən çıxan sözlər deyil. Kim verirsin? Reşələ açar. 26. Xanım, xayiş edirəm açmayın. Yalvarıram hətta. Rica edirəm. Bak, göz yaşı tökürəm. Baxın da, yerdə qalanları, məsəl üçün 27-ni aça bilərsiniz, 23-ü aça bilərsiniz, 21-i aça bilərsiniz. Xanım, deyəsən, efiri biriniz əvvəl dinləmişsiniz, düzdür? Yox, Aynur xanım, həmişə bizə yığmır zaman. Aynur xanım... Asmayın, xayiş edin, yalvarmam. Hansı paranı dediniz? 26-nı. Ya, nə olar açmayın 26-nı, xayiş edirəm. Aynur xanım. Nə olar? Niyə? Çaşdırır Aynur xanım. Aynur xanım, qulaq alsın bir dəqiqə, üzr istəyirəm. Buyur. Barcelona azarkeşi düzdür, azarkeş deyilsiniz, amma Barcelona tərəfini saxlasaz da belə, mən sizə kömək eləmək istəyirəm. Açmayın 26-nı. Açmayın, 26 məsləhət deyil. Ay, deyirəm açmayın, deyirəm açaq. Ya, belə şey olarmı? Açmayın. Bu sizinlə bugünlük son... Açın 26-nı. Qulaq soğ. Emrura deyəcək sözünüz var mı? Buyurun. Sağ ol, Allah razı olsun. Deyirsən, hər kəsinə mən düşməyəm. Özüm dedim ona. Düşməyəm, 26 deyirəm. Dinləyicilərin fikrinə Emrur üçün soruşuruq. Yox, Juventus zəif olub deyil. Zəif. İndi Juventus azarkeşi zəng etsin. Kim mən istəyirəm ki, Barcelona olan yerdə Juventus adını çəkməyək. Bu dəqiqə Juventus azarkeşi zəng etsin, kömək eləyə edirəm. Barcelona olan yerdə Juventus adını çəkməyək olarmı? Çünki bu dinləyici gəlir, bak Juventus gəlir. İdmanda İnstagramı yazlar 051-542-87. İstəyirəm, ondan Del Piero isi gəlir. 055-42-87 ve idmanı Instagram'a yazırlar. Əziz dostlar, Fərdə Sanov, Fərdə Sanov yazır, salamlar. Sonra gözlədi, salam verən olmadı, qayıtdı ki, adam salam verir. Fərid, salam, alo. Dilşad xanım. Bəli, Juventus azar keçir. Sadəcə hesab alacağım Dilşad xanımdan, çünki bizə qalib olub. Dilşad xanımdır mı? Mehriban xanım. Juventus azar keçir, düzdür? Yox, Real azar keçir. Barça azar keçir. Real, Real. Barça. Əla, durun getdi. Orada bankrota atıb. Yox, nə xeyr. Mən kömək eləyəcəm, xassı. Mehriban xanım. Neçəni açaq? Çoxu qalıb. Çoxu qalıb. Azı gedib. Bax, açılıb. Bir dənə qan açılıb orada. 8-i açaq, 8-i. Gəlin 8-i açaq. Açaq. Açmayaq. Açaq. Açmayaq. Açaq. 9-u açıblar, 8-i açaq.
8 son qərarımız. Açmayaq. 8. Açaq. Açmayaq. Həmkarım çaşdırır sizi. Reallı deyir açmayın. Reallı 9 açılıb ya. 8 açaq. 14 olsun. Öyle şey var mı? 14 da açılıb. 14 da açılıb. 8. Kulaq asın. Lazım idi. Gizli qutu xanası çıxıb. Bu xananın içində un xalı ola bilər, olmaya da bilər. Xalı xananı açsanız, içində xal olsa davam edir. Olmasa sağlaşırıq. Riske girirsiniz mi? Məsləhət görmürük. Açaq. Açmayaq. Açaq. Açmayaq. Açaq. Realı deyir açmayaq. Açaq. İşləri sevin. Niyə bir niyə şansınızı itirirsiniz gördü xal ola ola? Yaxşı, açaq mı? Qulaq asaq. Elnurda nə fərqim olmalıdır ki? Yox, bə İndi niyə mikrofonu bağlayırsan? Ürək sözlərini al da. Bu yox, alaq da, alaq. Alo. Yox, bax xətti bağladı. Deməli mən eləyəndə ürək sözlərini alırsan. Geri qoşaq, geri qoşaq desin. Qoşma, ehtiyac yox. O da deyə canlar sənə salam deyirəm. Bunlar hamısı bir zarafatdır da. Yəni hörmətli dinləyicilər indi özünüz seçirsiniz olsa xanalar. Fərid bəy yazır ki, sağ olun. Gözünüz azərkeşin gözləyirəm. Biz qısa bir anonsumuz var, yoxsa vaxtımız çatmayacaq. Çox vacib bir anons var. İki anonsumuz var, onu verək. Zəngi qoşaq, zəngi qoşaq. Qoşaq və sizi qəbul edək, qəbul edək. Alo. Tələsdirirlər. Aygün. Aygün xanım, salam. Juventusludur, elə mi? Juventusludur. Bəli. Aygün xan, birinci yerin xanı nə qədərdir? Reklama gedir. Birinci yerin xanı nə qədərdir? 19, yox 28. Aygün xanım, narahat olmayın, final sizdə. Aygün xanım, Elnur nə deyirsə onu açmayın. Bayaqdan iki dinləyicini çaşdırıb. Həllam. Zol, Huri Mələhdim oturub burada. Hazırdır, Aygün xanı finalda. Allah, biz neyik? Biz burada neyik belə? Anonsa gedirik, vaxtımız gedir. Aygün xanım, bir anonsa gedirik deyə bilərsiniz.